Yeni növ koronavirus infeksiyası ile bağlı Azərbaycandakı mövcud sanitar epidemioloji vəziyyət, digər dövlətlərdə tətbiq olunan preventiv tədbirlər, eləcə də Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri təhlil edilərək, xüsusi karantin rejiminin müddəti 31 May 2020-ci il saat 00:00-dək uzadılmışdır. Eyni zamanda əhali arasında virusa yoluxma sürəti, xəstələrin sağalma dinamikası nəzərə alınaraq, tətbiq edilən bir sıra məhdudiyyətlərin yumuşaldılmasına dair qərar verilmişdir. Məhdudiyyətlərin yumuşaldılması mövcud sanitar epidemioloji vəziyyət, xəstə sayı və yoluxma sürəti əsas götürülərək, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri, Abşeron rayonu və digər regionlar üzrə mərhələ ilə həyata keçirilir. Bununla əlaqədar Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə 4 May 2020-ci il saat 00:00-dan etibarən dövlət qurumlarının işçilərinin fəaliyyəti müəyyən olunmuş sayda bərpa olunur. Fəaliyyəti bərpa olunan dövlət qurumlarının işçilərinin say həddi Azərbaycan Respublikasının Nazirlər Kabinetinin müvafiq qərarı ilə müəyyən ediləcəkdir. DOST mərkəzləri xidmət göstərdikləri ərazilər üzrə ünvanlı dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olması istiqamətlərində fəaliyyətini bərpa edir. Xüsusi karantin rejimi dövründə fəaliyyətində məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Bərbərxanalar, gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət bərpa olunur. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında 4 May 2020-ci ildən etibarən yaşayış yerini SMS icazəsi ilə icazə.e-gov.az portalında qeydiyyatdan keçməklə xidməti vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunur. DOST mərkəzləri xidmət göstərdikləri ərazilər üzrə ünvanlı dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olması istiqamətlərində fəaliyyətini bərpa edir. Dövlət qurumlarının işçilərinin tam sayda fəaliyyəti bərpa olunur. Restoran, kafe və çay evlərində müştərilərə yerində xidmət bərpa olunur. Bulvar, park və istirahət məkanlarına girişinə tətbiq olunan məhdudiyyət götürülür. Qeyd olunan ərazilərdə rayonlar və şəhərlər arası giriş-gəliş bərpa olunur. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti bərpa olunur. Bərbərxanalar, gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət bərpa olunur. Xüsusi karantin rejimində respublika üzrə ictimai yerlərdə, bulvarlarda və parklarda, eyni zamanda ictimai yaşayış obyektlərində bir yerdə insanların 10 nəfərdən artıq qruplarda cəmləşməsi qadağandır. Respublika üzrə bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılması 31 May 2020-ci il tarixinə dək uzadılır. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda məhdudiyyətlər aradan qaldırılan sahələrdə işləyən şəxslər barədə məlumatlar işə götürən tərəfindən elektron imzadan istifadə edilməklə icazə.e-gov.az portalına daxil edildikdən sonra onların hərəkətinə yol verilir. Pandemiya dövründə ölkə arasında müvafiq strukturların, habelə ticarət və xidmət sahələrinin fəaliyyəti Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən təqdim olunan zəruri sosial davranış və sanitar epidemioloji qaydalara uyğun həyata keçirilməlidir. Bir daha hamını şəxsi gigiyena, eləcə də tibbi profilaktik qaydalara əməl etməyə, yalnız zəruri hallarda evdən çıxmağa, ictimai yerlərdə digər şəxslərlə minimum kontaktda olmağa, dövlət tərəfindən həyata keçirilən tədbirlərə yaxından dəstək göstərməyə, operativ qərargahın tələb və tövsiyələrinə əməl etməyə çağırır. Növbəti mərhələdə sanitar epidemioloji vəziyyətdən asılı olaraq mövcud məhdudiyyətlərdən daha bir qisminin aradan qaldırılması ilə bağlı qərar veriləcəkdir. Qeyd edək ki, COVID-19 virusu ilə bağlı ölkədəki sanitar epidemioloji vəziyyət mütəmadi təhlil edilərək müvafiq qaydalar tətbiq olunur. Bu səbəbdən COVID-19 virusuna yoluxma dinamikası və xəstəliklə bağlı ölkədəki vəziyyət zərurət yaradarsa, xüsusi karantin rejiminin yenidən sərtləşdirilməsi mümkündür.